Azərbaycan dövlətinin beynəlxalq aləmdə layiqli yerini tutması, onun regional mərkəzə çevrilməsi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Müstəqil Azərbaycan dövləti gənc olmasına baxmayaraq, iqtisadi inkişaf tempinə görə dünya dövlətləri sırasında öz yerini tutub. Artıq Bakıda böyük miqyaslı layihələr həyata keçirilir. Belə layihələrdən biri də Green City yaşayış və istirahət kompleksidir. Şəhər səsküyündən uzaqda, dəniz sahilində yaşıllıqlar içərisində yerləşən Green City. Bu, Azərbaycanda ən böyük modern yaşayış istirahət layihəsidir. Bakıya dağlardan gələn təmiz hava axını altında, dəniz sahilinin mənzərəsinə uyğun yerləşdirilmiş Green City-nin ümumi sahəsi 120 min kvadrat metrdir. Kompleksin 80%-ni yaşıllıq sahəsi təşkil edir. Burada 15 min ədəd ağac əkilib və yeniləri hələ də əkilməkdədir. Bu isə ekoloji tarazlığa müsbət təsir göstərir. Green City-yə daxil olarkən siz baş ofisdə qarşılanacaq, kompleksin tam imkanları ilə tanış olub, qeydiyyat bölməsində istədiyiniz məkan və xidmətlərdən istifadə etmək üçün mərkəzləşdirilmiş kart sistemi əldə edəcəksiniz. İstər günlük, həftəlik, istərsə də aylıq istirahət üçün təşkil olunmuş çox mükəmməl idarəetmə mexanizmi sizə bu geniş kompleksdə hər dəqiqənizi komfort və sərbəst keçirməyinizə imkan yaradacaq. Green City-də yaşayış üçün 17 ədəd 2 mərtəbəli, 17 ədəd 3 mərtəbəli kotejlər və 9 ədəd lüks villa sizin ixtiyarınızdadır. Yaradılmış şərait sizin rahatlığınız üçün hər şeyi nəzərə alıb. Kotejlər ümumi 2 yataq otağı, 2 zal, 3 sanitar qovşaq və qarajdan ibarətdir. İstənilən vaxt kotejlərdə xüsusi tədbirlərinizi də təşkil edə bilərsiniz. Green City-də istirahət üçün kotej və villalarla yanaşı, Xəzər dənizinin mənzərəsi olan 11 mərtəbəli otel yerləşir. 80 nömrədən ibarət olan oteldə sizi peşəkar personal tərəfindən gün ərzində ən yüksək səviyyəli servis gözləyir. Şəhərciyin ayrılmaz hissəsi olan konsert zalında beynəlxalq səviyyəli tədbirlər keçirilə bilər. Siz yerli və dünya ulduzlarını burada seyr edəcəksiniz. Konsert zalı ilə bərabər eyni zamanda 3 ədəd konferans zalı və kinoteatrda istifadənizdə olacaq. Otel və konsert komplekslərindən istifadə edənlər üçün 800 maşınlıq parking xidməti də təşkil olunub. Sizin sağlamlığınız üçün idman sağlamlıq mərkəzi, futbol, voleybol, basketbol, bowling zalı, böyük tenis meydançalarına böyük yer ayrılıb. İdman sağlamlıq mərkəzində 5 hovuz, açıq və qapalı, uşaq hovuzları, çoxsaylı trenajor və aerobika zalı yerləşir. Rahat istirahətiniz üçün fin, türk, rus hamamı və saunalar, müalicəvi xarakter daşıyan jacuzzilər, gözəllik salonları, akvamasaj və qar aparatı, multivitamin kafelər mövcuddur. Burada siz hər cür təbii şirələr və qidalar sifariş verə bilərsiniz. Spa mərkəzi isə İspaniyanın Barcelona şirkətinin layihəsi əsasında qurulmuşdur. Bütün bunlar burada yaşayan və istirahət edənləri daha da yaxın edərək pozitiv bir həyat yaşadacaq. Green City-də yerləşən klinikada ən kiçik tibbi proseduralardan başlamış plastik cərrahiyyə kimi müxtəlif tibbi xidmətlər də olacaq. Burada eyni zamanda yaşlı insanların istirahəti üçün hər cür şərait təşkil olunub. Onlar üçün klinikada kükürt və naftalan vannaları, fizioterapiya və sanatoriya fəaliyyət göstərir. Buradakı Damla restoranında milli və Avropa mətbəxi xörəklərini peşəkar aşbazlar ən qısa vaxtda yüksək səviyyədə hazırlayacaqlar. Böyük zaldan əlavə, açıq havada və xüsusi yemək otaqlarında da istədiyiniz təamları sifariş edə bilərsiniz. Green City-də uşaqlarınız üçün uşaq bağçası da inşa olunub. Siz işləyərkən, istirahət edərkən, qonaqlarınızla olan zaman uşaqlarınız bağçanın geniş və əyləncəli meydançasında qayğıkeş nəzarətçilərin himayəsində olacaq. Kompleksdə yaradılmış avtoservislə avtomobilləriniz üçün bütün növ xidmətlər göstəriləcək. İstədiyiniz zaman avtomobil də icarəyə götürə bilərsiniz. Green City istirahət və yaşayış kompleksinin inşasında tamamilə təbii materiallardan, daşlardan və ağac məmulatlarından istifadə olunub. Gün ərzində istədiyiniz komfortlu yaşam tərzi üçün əlavə olaraq tibbi xidmət və aptek, bank xidmətləri və səyahət turlarının təşkili, suvenir və hədiyyələr dükanı, supermarketlər, kafelər, fast foodlar, kitabxana və qiraət zalı, qonaqların hava limanından və digər yerlərdən qarşılanması və yola salınması xidmətinizdədir. Bu geniş məkan 24 saat fasiləsiz enerji ilə təmin olunur və peşəkar mühafizə xidmətinin nəzarətindədir. Dənizin sahilində, yaşıllıqlar içərisində yerləşən Green City-də yaşamağa başladığınız andan etibarən rahatlıq duyğusu, güllərin və çiçəklərin ətri hər zaman sizinlə olacaq. Green City şəhərciyi özünün müasir və geniş imkanları ilə sizin və qonaqlarınızın hər zaman xidmətində olaraq təkrarsız bir rahatlıq məkanına çevriləcək.